Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 26-sında Avstraliya İttifaqının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri James Martin Larsenin etimadnaməsini qəbul etdi. Sonra Azərbaycan Prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Azərbaycan Respublikası ilə Avstraliya İttifaqı arasında yaxşı əlaqələrin mövcud olduğunu vurğulayan dövlətimizin başçısı Avstraliyanın baş naziri ilə görüşünü və ikitərəfli münasibətlərimizin inkişafı ilə bağlı apardıqları müzakirələri məmnunluqla xatırladı. Prezident İlham Əliyev ölkələrimiz arasında əlaqələrin perspektivləri, qarşılıqlı biznes və investisiya imkanlarının öyrənilməsi istiqamətində işlərin aparılmasının vacibliyini qeyd etdi. Avstraliya İttifaqının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri James Martin Larsen ölkəsinin Azərbaycanla ikitərəfli əlaqələri müxtəlif istiqamətlərdə, o cümlədən iqtisadi, təhsil və digər sahələrdə inkişaf etdirməkdə maraqlı olduğunu dedi. O, ikitərəfli münasibətlərimizin genişləndirilməsi işində səylərini əsirgəməyəcəyinə əminliyini ifadə etdi.